Mən Ucar rayon sakini Şirinov Raqib Ayazoğlu. Mənim şikayətim Ucar rayon Melarasiya İdarəsinin müdürü Həsən Qasımovdan və Həsən Qasımov haqqında şikayət dərc olundu mətbuatda. Həsən Qasımov məni ölümlə hədələyir. Həsən Qasımovun kürəkəni Səlimov Ucar Qurbanoğlu mənə telefonda hədə qorxular gəlir. Hətta mən 102 qaynar xətti, Daxili İşlər Nazirinin 102 qaynar xəttini yığdım. Məlumatımı bildirdim ki, məni ölümlə hədələyirlər, döyülməklə hədələyirlər. Qorxusurlar ki, səni belə eləyəcəyik, nə bilim, uşaqların məktəbə gedəndə belə eləyəcəyik, yoldan götürəcəyik, nə bilim, narəcəyik. Mənə hələ qorxu gəlirlər də, telefonla pis-pis söhüşlər söhürlər, küçə söhüşləri. Mən hətta 102 qaynar xətti məlumat verdim. Yusuf adlı zabit, polis zabiti gəldi. Məndən izahat alan zaman məni Səlimov Zahar Qurbanoğlu dayanmadan yığırdı. Götürdü həmən bu polis zabiti Yusuf. Zəngə cavab verdi. Hətta polisin özünü də söydü. Polis buna qayıtdı, dedi ki, söhüş söymə. Polisin özünü də söydü pis-pis söhüşlərlə, küçə söhüşlərlə. Həmən bu Səlimov Zahar Qurbanoğlu Bakıda Azər İşıqda işləyir. Həsən Qasımovun korrupsiya əməllərinə görə, mənə elədiyi qanunsuzluğa görə bütün orqanlara yazılı şikayət eləmişəm və hətta elektronla şikayət eləmişəm. Xahiş edirəm, cənab prezident, mənim şikayətimə baxasınız. Daxili İşlər Nazirliyinə xahiş edirəm, baş prokurorluqdan xahiş edirəm, mənim şikayətimə baxasınız. Həsən Qasımovun qudurmuş, harınlamış ailə üzvləri. Mənə hədə qorxu gəlir. Xahiş edirəm, bir tədbir görəsiniz, cənab prezident, cənab Daxili İşlər Nazirliyi, cənab baş prokurorluq. Alo. Həsən Qasımov təyinləndi. Ay oğraş. Həsən Qasımov deyirəm təyinləndi. Niyəsən nəyimdi? Ay var yox. Səni yer o deyə gəlib səndən danışmasam kişi dörəm. Ay oğraş. Mən sual verim. Deyirəm mən sənə sual verim. Deyirəm ki, Həsən Qasımov təyinləndi. Var yox. Yani var yoku söz götürürsen, söz soruşursan, ses yazsan, senin var yokun. Senin, Gönlük, senin, yakşı, görüşürüz. Senin var yokun. Alo. Senin var yokun. Ay Ucar polisinden de ay. Biraz danış kuaf çevir, Ucar polisinden de. Kulak aç görelim, ne olur, ne ölümle hedelik sen bana. Ne ölümle, kimde danışan? Ucar polisinden de deyirem. Ver ona deyir. Kime verim ha? Ver ona. Sen gel şöbeye, şöbede de burada, gel şöbeye. Danışma biraz girme, danışma sesini eleme. Bir terbiye olsun he. Kim adı de ya Ucar polisinden? Sen gel oraya, ben diyeceğim kime. Ben su koyayım orada Allah yolunda. Kimsen sen? Gel şöyle diyeceğim kime. Zaman sen su var, uçak bak be, karapaksız. Gel şöyle diyeceğim sen. Adı da s**tin var yok. 25.05.2021 yıl tarihli Həsən Qasımova aid olan yonca sahəsi, texnikalar da divax dolu. Həsən Qasımovun yonca sahəsi öz fermasına ot yığdırır. Maşınlar da 2 dənə quzu boy maşın, 1 dənə lapit. Həsən Qasımovun Melarasiya İdarəsi Ucar rayonu idarəyə aiddir.